24-cü deyirlər ikinci və son saatına başlayır. Maraqlı müzakirələrimiz var, xüsusən də region gündəmi ilə bağlı. Diqqətiniz bizdə olsun. Fransanın Ermənistanı silahlandırması ilə bağlı müəyyən açıqlamalar var. Və biz bu açıqlamalar üzərindən az sonra şərhləri sizə təqdim edəcəyik. Çünki studiyamızın qonağı ilə bu barədə geniş bir müzakirə planlaşdırmışıq. Gəlin digər anonsları da izləyək. Fransanın Ermənistandakı səfiri Parisin İrəvana silah tədarükünü şərh etdi. Dekotini bildirdi ki, Ermənistanın silahlandırılması hərbi məqsəd daşıyır. Paris İrəvanı müharibəyə sürüklüyür. Əgər NATO bazaları Ukrayna ərazisində peyda olsa, onlar Rusiyanın hədəfinə çevriləcək. Rusiya Xarici İşlər Nazirinin müavini Aleksandr Qruşko bu cür bəyanatla çıxış etdi. Deməli, güclü külək səbəbindən Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzinə 4 ünvan üzrə 5 müraciət qeydə alınıb. Təbibdən bildirilib ki, hər 4 ünvana təcili tibbi yardım briqadası cəlb olunub. Külək nəticəsində müxtəlif səbəblərdən xəsarət alanlardan 3 nəfər kişi, 2 nəfər isə qadın olub. Onlardan 2 nəfər ixtisaslaşmış tibb müəssisəsinə hospitalizasiya olunub. 3 nəfərə isə təcili yardım briqadaları tərəfindən yerində yardım göstərilib. Brüsseldə keçiriləcək Ermənistan-Avropa İttifaqı-Amerika Birləşmiş Ştatları samiti regionda Rusiya ilə Qərb arasında qarşı durmanı gücləndirəcək. Bunu jurnalistlər açıqlamasında Ermənistanın sabiq prezidenti Serj Sarkisyan deyib. O, ölkəsinin görüşdə nə tələb eləməli olduğuna da toxunub. Fərqli geosiyasi vəziyyətdə bu görüş Ermənistan üçün çox faydalı olacaq. Ermənistan bu görüşdə Amerika Birləşmiş Ştatları və Avropa İttifaqından ölkənin suveren ərazilərinin bərpasına həqiqətən kömək etmək, əsir və girovların azad edilməsində kömək istəmək, Qarabağ ermənilərinin hüquqlarının bərpasını xahiş etməlidir. Amma indi Rusiya ilə Qərbin qarşı durması kontekstində bu regionda bu qarşı durmanın kəskinləşməsini gətirib çıxaracaq. Brüsseldə keçiriləcək Ermənistan-Avropa İttifaqı Amerika Birləşmiş Ştatları samiti regionda Rusiya ilə Qərbin arasında qarşı durmanı gücləndirəcək. Fransa tərəfindən isə maraqlı və riskli açıqlamalar gəlməkdə davam edir. Məsələn, Fransanın Ermənistandakı səfiri Parisin İrəvana silah tədarükünü şərh edib. Söhbət Dekatinidən gedir. O qeyd edib ki, Ermənistana gətirilən silahlar həqiqətən də hərbi məqsəd daşıyır və Fransa NATO ölkələrindən İlk olaraq KTMT üzvü olan dövlətə silah verir və onları silahla təmin edib. Və əməli başlı təxribat xarakterli bir müsahibədən söhbət gedir. Biz hazırda studiyamızın qonağı ilə əvvəlcə bunu müzakirə edəcəyik. Söhbətimizin ikinci hissəsində sabahki Brüssel görüşü ilə bağlı da geniş bir müzakirə planlaşdırmışıq. Qonağımız siyasi şərhçi Əlmusa İbrahimovdur. Əlmusa bəy, xoş gəlmişsiniz, salamlayıram sizi. Xoş gördük, əleyküm salam. Deməli, Fransa Ermənistana silahlar verməyə davam edir. Xatırlayırsınızsa, biz elə bir neçə müddət qabaq bu barədə danışırdıq və müxtəlif şərhçilər var idi. Vurğuluyurdular ki, o verilən silahlar hücum silahları deyil, o silahlarla sadəcə ölkə daxilində müəyyən qarşı durmaların qarşısını almaq üçün istifadə oluna bilər. Elə Fransa özü də bunu bu cür qeyd edirdi. Amma indi deyirlər ki, ötürülən silahlar hərbi məqsədlər üçün istifadə ediləcək və bu məqsədlər üçün Ermənistana verilib. Yaxşı, indiki məqamda Fransada mövqe baxımından nələr baş verir ki, artıq kəskin açıqlamalara keçid alıblar? Bilirsiniz, elə prosesin başlanğıcından bu silahlar Ermənistan üçün təkcə qeyd olundu ki, müdafiə xarakterli, səciyyəli deyildi. Bu silahlar məhz Ermənistanın hərbi potensialını inkişaf etdirməsi, onun müdafiə qüdrətinin artırılması ilə yanaşı, eyni zamanda hücum potensialının da artırılmasına nəzərdə tutmuşdu. Sadəcə, qeyd etdiyiniz kimi, bir neçə ay bundan qabaq, yəni proses başlayırdı və proses başlayan zaman
həm Fransa'da, həm Avropa İttifaqının digər ölkələrində hesab edirlər ki, bu prosesə qarşı çıxan ölkələr olacaq. Həm region ölkələri içərisində, həm regiondan kənardakı ölkələrdən Ermənistan silahlandırılmasının qarşısını almaq üçün, yaxud da ki, Fransanın bu addımlarını atmasına mani olmaq üçün müəyyən cəhdlər ediləcək. Və həqiqətən də belə oldu. Bildiyimiz kimi, Azərbaycan və Rusiya, o cümlədən İrandan da müəyyən səslər gəlir. Avropa İttifaqı ölkəsindən ya regiondan kənar qüvvələrin burada yerləşməsi ilə əlaqədar. Amma ciddi şəkildə Fransanın bu mövzuluğuna və Ermənistana hərbi yardım göstərməsinə qarşı çıxan Rusiya və Azərbaycan. Onda Azərbaycan gələcək müharibələrdə, o cümlədən də Azərbaycan və Ermənistan arasında bundan sonra baş verə biləcək hər hansı bir toqquşmada, yaxud müharibədə məhz bu rolun, yaxud da ki, günahın, yaxud da ki, vasitəçinin Fransa olacağına işarə edir. Və bildirdi ki, əgər bundan sonra Ermənistan yenə təxribata yol verəcəksə, yaxud da ki, Azərbaycana qarşı hər hansı bir hərbi hücuma, hərbi fəaliyyətə başlayacaqsa, bunun birbaşa günahı Fransa üzərindədir. Çünki Fransa məhz bu gün Ermənistan silahlandırmaqla və Azərbaycana qarşı silahlandırmaqla məşğuldur. Əl-Musa bəy, bu arada İtaliya Xarici İşlər Nazirliyindən də Fransa ilə bağlı bir açıqlama gəldi. Qeyd elədilər ki, Fransa Cənubi Qafqazda sülh prosesini pozmamalıdır. Yəni, bunu pozan hərəkətlərə yol verməməlidir. Bu, İtaliya tərəfdən təqdir olunan bir addımdır. Əlbəttə ki, İtaliya tərəfindən İtaliyanın Xarici İşlər Nazirinin müavini Çirelli bu yaxınlardakı müsahibəsində, yaxud da ki, verdiyi açıqlamada, İtaliyalı qəzetə verdiyi açıqlamada Fransanın regionda, Cənubi Qafqaz regionda oynadığı destruktiv rolu tənqid etdi. Bildiyimiz kimi, Fransanın Xarici İşlər Naziri Blinken ilə aprelin ikisində Fransada keçirilən, Parisdə keçirilən görüş zamanı Azərbaycanın ünvanına əvvəlki kimi ənənəvi olaraq tənqidi fikirlər əsasləndirdi və hətta Blinken də çağırdı ki, biz Ermənistanın yanında olmalıyıq və Azərbaycanın güya Ermənistana qarşı təxribatının qarşısını almaq üçün tədbirlər görməliyik. Hətta Azərbaycanın COP29 ilə əlaqədar keçirdiyi tədbirlərə kölgə salmağa cəhd etmişdi. Təbii ki, İtaliyalı diplomatın xoşuna gəlməyən Azərbaycan haqqında deyilən bu tənqidi fikirlər idi və eyni zamanda Azərbaycanın beynəlxalq aləmdə qazandığı nüfuza kölgə gətirmək istəyirdi Fransanın. Və bu nəyi göstərir? Bu onu göstərir ki, Fransanın bu cür təşəbbüsləri, yaxud da ki, canfəşanlığı heç də Avropa İttifaqı ölkələr tərəfindən qəbul edilmir. Bəzən və son dövrlərdə elə məhz Fransanın Xarici İşlər Naziri və Fransanın Ermənistandakı səfiri sabah keçirəcək görüş haqqında bəyanat verərkən burada Fransanın rolunu kiçiltməyə çalışdı və dedi ki, bu görüş Avropa İttifaqı ilə Ermənistan arasında olur, Avropa İttifaqı Amerika Birləşmiş Ştatları və Ermənistan arasında olur. Burada Fransa sadəcə Avropa İttifaqından daxil olan ölkələrdən biridir. Yəni, Fransanın rolunu kiçiltməyə çalışmışdır. Sanki Fransa Cənubi Qafqazda əhəmiyyətli rol oynamır, yaxud da ki, destruktiv rol oynamır. Və bütün məsələləri Avropa İttifaqının üzərinə yıxmağa çalışmışdı. Amma İtaliyanın Xarici İşlər Nazirinin müavininin bu bəyanatı, yəni Fransanın Xarici İşlər Nazirini günahlandırılması və Fransanın destruktiv rolunun üzə çıxarılması onu göstərir ki, həqiqətən Avropa İttifaqının özündə belə Fransanın destruktiv rolu ilə siyasətlə razı olmayan qüvvələr var. İtaliya kimi dövlət və onun Xarici İşlər Korpusu apardığı siyasətlə razı deyil. Bunun davamı gələ bilərmi? Məsələn, hansı ölkələrdən, hansı Avropa ölkələrindən belə yanaşmaları gözləyə bilərik biz? Heç şübhəsiz, bildiyimiz kimi Azərbaycanın bugün Avropa İttifaqının ona yaxın ölkəsi ilə bilavasitə ticari əlaqələr və o cümlədən enerji sahəsində münasibətləri mövcuddur. Elə Yunanistan özünü götürək, elə təbii ki,
İspanyanı götürək, nə bilim, müxtəlif ölkələr var ki, təbii ki, Fransanın nəzarəti altında olmayan ölkələr var ki, onlar təbii ki, Fransanın apardığı siyasətə əvvəl də qarşı çıxıblar və bundan sonra da mən düşünürəm ki, bu yaxınlarda da hətta Avropa Parlament Assambleyasına, AŞPA-ya Azərbaycanın mənafeyini müdafiə edən məktublar yazılması haqqında Avropa ölkələri tərəfindən məktublar yazılması haqqında yazılmasının biz şahid olmuşuz. Və mən düşünürəm ki, Fransa baxmayaraq ki, Avropa İttifaqı ölkələri adından çıxış edir və öz atdığı destruktiv addımları, o cümlədən Cənubi Qafqazda yeritdiyi siyasəti Avropa İttifaqı adı altında pərdələməyə çalışır. Amma heç də Avropa İttifaqının ölkələrinin hamısı, demək olar ki, Almaniyadan başqa, Almaniya bu digər formada onu dəstəkləyir müəyyən bəyanatlarda. Amma Almaniyadan başqa, mən düşünürəm ki, Fransanın addımlarını, hərəkətlərini və Cənubi Qafqazda yeritdiyi siyasəti dəstəkləyən elə bir ikinci dövlət yoxdur. Fransa kimi ikinci dövlət yoxdur. Əl-Musa bəy, bu mövzu vacib idi istiqamət olaraq və bir çox suallar var idi. Ondan o suallara sizinlə birlikdə aydınlıq gətirdik. Amma günün digər vacib mövzuları da var. Məsələn, dünən Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken Azərbaycan Prezidenti İlham Əliyevə zəng elədi və bir daha vurguladı ki, Brüsseldə keçiriləcək üç tərəfli görüşdə, hansı ki Ermənistan burada bilavasitə iştirak eləyəcək, Azərbaycan əleyhinə heç bir şey danışılmayacaq. Ümumiyyətlə, Azərbaycan əleyhinə olan bir görüşdən söhbət gedə bilməz. Amerika Birləşmiş Ştatları inandırmağa çalışdı özünü. Nə idi onları buna məcbur edir? İnandırmağa və eyni zamanda Azərbaycan tərəfini sakitləşdirməyə çağırdı. Sakitləşdirməyə çağırdı. Nədən irəli gəlirdi bu zəng? Yaxud da ki, Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti, yaxud da ki, Blinken şəxsən nədən narahatdır ki, İlham Əliyevə zəng edir? Mən hesab edirəm ki, bu zəng bir qədər gecikdirilib və zəngi bu görüşün və konferansın keçirilməsi ərəfəsində eləmək lazımdır və bu konferansın və o cümlədən üst tərəfli görüşü Azərbaycan tərəfi ilə razılaşdırmaq lazım idi. Və nəyə görə sonradan da olsa zəng elədi? Təbii ki, bildiyimiz kimi, Amerika Birləşmiş bir məsələni qeyd edim ki, bu Azərbaycana qarşı yönəlməməsi haqqında Blinkenin dedikləri o cümlədən elə Fransanın səfiri ilə və Xarici İşlər Nazirinin dedikləri ilə də üst-üstə düşür. Yəni, onlar da deyirlər ki, bu görüşlərdə yəni Ermənistanın hətta silahla təchiz olunması belə Azərbaycana qarşı yönəlməmişdir və hətta Rusiyaya qarşı belə yönəlməmişdir və Fransanın səfiri elan edir ki, bəyan edir ki, mən düşünmürəm ki, necə ola bilər ki, biz Ermənistanı silahlandırıb bu Azərbaycana qarşı Azərbaycan təhlükəsinə necə təhdid ola bilər, yaxud da ki, Rusiyanın təhlükəsinə. Yəni, bunlar həqiqi mənada bilirlər və regiona nə üçün daxil olduqlarını da bilirlər və Ermənistanı nəyə görə silahlandırdıqlarını da bilirlər. Sadəcə özlərini bilməməzliyə vururlar, yaxud da ki, elə ifadə edirlər ki, güya bu əslində olduğu kimi deyil. Amma təbii ki, qayıdaq Blinkenin telefonuna, yaxud da ki, sabah baş tutacaq görüşə. Təbii ki, Blinkenin və o cümlədən Avropa İttifaqı nümayəndələrinin görüşdə əsas məqsədi nədir? Özlərinin, yəni bildiyimiz kimi hər şey görüşün həm görünən və rəsmi hissəsi var və görünməyən hissəsi var. İndi hələlik biz görünən hissəsindən danışaq. Görünən hissəsi odur ki, və onların özlərinin də verdikləri bəyanatlara uyğun olaraq görüş sadəcə Ermənistanın iqtisadi vəziyyətinin gücləndirilməsi və onun Rusiyadan gələcək hər hansı bir təhdidə qarşı iqtisadi və enerji tərəfindən Ermənistan gücləndirməsi və onun dözümlüyünün artılması məqsədi ilə güdür. Yəni, belə çıxırsa, deyilənən belə çıxır ki, Avropa İttifaqı və o cümlədə Amerika Birləşmiş Ştatları sadəcə Ermənistanı iqtisadi cəhətdən gücləndirəcək və onun Rusiya tərəfindən ona gələcəkdə tətbiq edilə biləcək hər hansı bir blokadaya qarşı, bu bildiyimiz kimi qaz blokadası ola bilər, yaxud da ki, iqtisadi cəhətdən müxtəlif Rusiyanın əlində bildiyimiz kimi Ermənistanın iqtisadiyyatının 80% Rusiyanın əlindədir və Rusiya şirkətləri tərəfindən edir olunur və istənilən zaman buna qarşı blokada tətbiq edə bilər. Yəni, bu düşünürsünüz ki, doğrudan da üç tərəfli görüş Ermənistan, Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları arasındakı mövcud vəziyyət və iqtisadi münasibətlərlə bağlı olacaq və Rusiyadan olan iqtisadi asıllığın
qərbə ötürülməsi, keçirilməsi üçün müəyyən addımların atılması müzakirə ediləcək. Mən onların verdiyi rəsmi bəyanatlara istinad edərən onların verdiklərini deyirəm. Amma təbii ki, mən qeyd elədim ki, bu həm rəsmi bəyanatlar, həm də ki, rəsmi bəyanatların arxasında dayanan və necə deyirlər, icebergin görünməyən hissələr var. Və əgər icebergin görünməyən hissələrinə toxunanda, təbii ki, qeyd etdiyimiz məsələlər var. Yəni, Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları Ermənistanın Rusiyaya qarşı dözümlülüyün, dayanıqlılığını artırmaqda maraqlıdır. Ona görə ki, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı Ermənistan bu sahədə söz veriblər. Söz yox ki, Amerika Birləşmiş Ştatlarına da Avropa İttifaqı verdiyi sözün heç zaman arxasında dayanmıyor və biz bu Rusiya-Ukrayna müharibəsində də bunu görürük. Hər halda onlar Ermənistanın Rusiyadan gələcək təhdidlərin qarşısını almaq üçün, yaxud da ki, bu təhdidləri yüngülləşdirmək üçün və digər sahədə tədbirlər görmək məqsədindədir. Amma baxaq görək, bu ölkələr, Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları Ermənistana vəd verdikləri həm iqtisadi sahədə, həm energetika sahəsində və eyni zamanda təhlükəsizlik sahəsində Ermənistana verdikləri öhdəliyi yerinə yetirə biləcəklərmi, yaxud da ki, Azərbaycanın və Gürcüstanın və o cümlədən Türkiyənin iştirakı olmadan hansı formada bunu yerinə yetirmək mümkündür. Və mən hesab edirəm ki, Blinkenin zəngi məhz bununla bağlı idi ki, Blinken nəhayət başa düşdü ki, Fransadan fərqli olaraq nəhayət başa düşdü ki, o Ermənistana verdikləri vəd, o cümlədən sabahkı görüş zamanı ortada çıxan məsələlərin heç biri Azərbaycanın razılığı və Azərbaycanın iştirakı olmadan həyata keçmək mümkün olmayacaq. Və bunun mümkün olmayacağını bildiyinə görə məhz Blinken Azərbaycan Respublikası Prezidentinə telefon açdı və eyni zamanda təsdiq elədi ki, sabahkı görüş güya Azərbaycan əleyhinə yönəlməyib, sadəcə iqtisadi məsələlər müzakirə olunacaq və eyni zamanda Avropa İttifaqı Ermənistan münasibətləri, Avropa İttifaqı Ermənistan Amerika Birləşmiş Ştatları münasibətləri müzakirə ediləcək və eyni zamanda Ermənistana müəyyən sahələrdə yardım göstərilməsi həll olunacaq. Əlmusa bəy, bu arada Rusiya-Ermənistan münasibətləri ilə də gəlin danışaq. Çünki Ermənistan Xarici İşlər Nazirinin müavini Vahan Kostanyanın açıqlaması var idi. Qeyd elədi ki, Rusiya Xarici İşlər Nazirliyi rəsmilərinin bəyanatları onların, yəni rusların müzakirələr üçün platforma yaradılmasında maraqlı olmadığını göstərir və bu qəbildən bir çox açıqlamalar var idi. Sırf Rusiya əleyhinə İrəvan hüquqi tərəfdaşı olan Rusiyadan iki tərəfli münasibətlərə xələl gətirəcək addımlardan çəkinməsini gözləyir deyə bir açıqlama verdi Kostanyan. Çox belə ürəklə qorxmadan, çəkinmədən danışmağa başlayıblar. Və eyni zamanda bu onu göstərir ki, artıq Rusiya tərəfindən bu digər formada təhlükəni gözləyirlər. Yəni, Rusiya Ermənistana qarşı artıq addımlar atmağa başlaya bilər və bunu müəyyən səviyyəyə çatdırmaq istəyirlər. Amma çox maraqlıdır ki, bu biz söhbət açdıq Ermənistanı, Fransanın Ermənistandakı səfiri Dekoltenin danışığında, söhbətində o Ermənistan rəhbərliyini hətta müəyyən mənada günahlandırır. Ermənistan rəhbərliyini, xüsusən ki, Paşinyanın Avropa qarşısına verdiyi adımların atılmadığı, ata bilmədiyi, atmadığı eyhamını vurur və hiss etdirir ki, əgər Ermənistan Avropa İttifaqına qəbul olmaq, namizəd olmaq istəyirsə, real addımlar atmalıdır. Və təbii ki, bu təfərrüatına vurmur və eyni zamanda işarə edir ki, Ermənistan Rusiya ilə, yəni yenə də Ermənistanı Rusiyadan bütün əlaqələri kəsməyə çağırırlar və məcbur edirlər ki, Ermənistan Rusiya ilə bütün əlaqələri kəssin. Və təbii ki, Ermənistan və dediyiniz məsələlər gəlirəm, Ermənistan yenə də qərarsızdır addımlar atmağa. Elə haqqında uzun müddət söhbət aparan KTMT məsələsinə gələndə, KTMT-dən çıxmaq məsələsi, yaxud ki, KTMT-dən Ermənistan hələ də cavab gözləyir və baxmayaq ki, Paşinyan 2024-cü ilin sonuna qədər KTMT-dən çıxmağa söz verib, amma bu istiqamətdə də real addımlar yoxdur. Nə o tərəfə, nə bu tərəfə. Bu özü nəyi göstərir? Bu özü onu göstərir ki, Ermənistan da nə Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının verdiyi və verməyə hazırlaşdığı təhlükəsizlik zəmanətinə, nə də ki, iqtisadiyyatın gücləndirilməsi məsələsinə
ciddi şəkildə yanaşmır və ciddi şəkildə Amerika Birləşmiş Ştatlarına və Avropa İttifaqına inanmır. Əgər inanmır, ona görə də Rusiya ilə bütün əlaqələr kəsməkdə maraqlı deyil və bu ciddi adımlar atmaqda maraqlı deyil. Sadəcə bəyanatlardan uzağa keçmir və Ermənistana verdiyi bəyanatlar sadəcə nə ilə nəticələndi? Bu uzun müddətdən bildiyimiz kimi ən azından 2020-ci ildən bu tərəfə Ermənistan Rusiya əleyhinə müxtəlif formalı bəyanatlar verir. Və bu bəyanatların nəticəsi, real nəticəsi sadəcə hava limanında olan Rusiya sərhədçilərin çıxarılması məsələsində dayandı və buna gözlənilən budur ki, 2024-cü ilin avqust ayına qədər 15-20 nəfərdən ibarət olan sərhədçilər oradan çıxarılacaq. Amma Rusiyanın mövcudluğu Ermənistanda təkcə sərhədçilər deməyi 25-30 nəfər çıxarılacaq, amma 5000 hərbi bazada vardı və 4000-də Ermənistanda Rusiyanın sərhədçiləri var, müxtəlif sərhədçilər. Amma səmimi danış. Rusiya sanki narahat olmağa başlayıb bu hadisələrdən. Əlbəttə ki, Rusiya narahat olmağa başlayıb. Ona görə ki, Paşinyan proqnoz verilməsi adam deyil. Paşinyanın atdığı adımlarda proqnoz vermək mümkün deyil. Ona görə Paşinyan bu günləri addım atmaqda çətinlik çəkirsə, yaxud da ki, qəti qərar qəbul edə bilmirsə, amma müəyyən müddətdən sonra bu qərarı qəbul edə bilir. Və buna görə də Rusiya təbii ki, sanki Paşinyanı və o cümlədə Ermənistanı cəzalandırmağı bir qədər sonraya saxlayır. Sadəcə bu vəziyyəti yenə də Rusiya-Ukrayna müharibəsində bağlayır. Rusiya-Ukrayna müharibəsində, cəbhəsində ciddi nailiyyət əldə etmək istəyir ki, bu nailiyyəti sonralı digər respublikalara transfer edə bilsin. Əl-Musa bəy, çox sağ olun. Dəvətimizi qəbul edədiyinizə görə çox maraqlı oldu şərhləriniz deyə düşünürəm. Studiyamızın qonağı siyasi şərhçi Əl-Musa İbrahimov idi. Sabah ayın 5-idir Brüsseldə Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ermənistanın üç tərəfli görüşü keçiriləcək. Dünən Antony Blinken Azərbaycan Prezidenti İlham Əliyevə zəng elədi. Qeyd elədi ki, 5 apreldəki görüşün Azərbaycan əleyhinə keçirilməsi ilə bağlı bütün söz-söhbətlər əsassızdır, lazımsızdır, belə bir şey üçün danışmaq lazım deyil. Bu görüşlər sadəcə Ermənistan-Qərb münasibətləri, iqtisadi münasibətlər ümumiyyətlə tərəfdaşlıq baxımından önəmli hesab edilə bilər. Görək, sabah ayın 5-idir, sabah nələr baş verəcək Brüsseldə? Səmimidirlər, yoxsa qeyri-səmimi, bütün bunların şahidi olacaq. NATO baş katibi Jens Stoltenberg isə Hərbi Alyansın 75-ci il dönümünə həsr olunan mərasimdə çıxış edib. Bildirib ki, bu gün müttəfiqlər tarixin ən güclü və uğurlu alyansının 75 yaşını qeyd edir. 2014-cü ildə Rusiyanın Kırımı qanunsuz ilhaq eləməsi NATO üçün də dönüş nöqtəsi olub və o zamandan bəri alyans hərbi imkanları ilə bağlı qətiyyətli addımlar atıb. NATO soyuq müharibə dövründə xalqlarımızın təhlükəsizliyini təmin etdi və o zamandan bəri buna davam edir. NATO soyuq müharibədən sonra Balkanlarda iki etnik müharibənin sonlanmasında rol oynadı. NATO hər zaman terrorla müharibədə ön sırada oldu. Bugün NATO həmişəkindən daha güclü və həmrəydi. Bugün bizim 32 üzvümüz var. Deməli, biz doğru yoldayıq. Avropanın öz təhlükəsizliyi üçün Amerikaya ehtiyacı var. Ancaq eyni zamanda Şimali Amerikanın da Avropaya ehtiyacı var. Mən NATO-da Avropa və Birləşmiş Ştatların birgə fəaliyyətinə inanıram. Biz birlikdə güclüyük. Kiyev bu ilki hərbi planları haqqında məlumat verməyəcək. Bu barədə ölkənin baş naziri Denis Şmıqal, Estoniyalı həmkarı Kaya Kallasla birgə mətbuat konfransı zamanı açıqlama verib. O bunu Rusiya qüvvələrinin döyüş meydanında xəbərdar olmamaq üçün atılan addım kimi qiymətləndirib. Ukraynanın müvafiq strateji planların və ya planlarının olduğunu deyən baş nazir orduda silah sursat çatışmazlığına da toxunub. Biz NATO-ya daxil olmaq üçün tapşırıqlarımızı yerinə yetirməyə çalışırıq. NATO standartlarına uyğun islahatlar həyata keçiririk. Ordumuz hazırda NATO standartlarına uyğun silah və texnika ilə döyüşür. Əskərlərimiz gündəlik təcrübədə məhz bu standartlardan istifadə edirlər. Biz Vaşinqton samitində NATO-ya dəvət alacağımıza inanırıq. Keçən il ruslar bizim planlarımızı bilirdilər, çünki biz bu əks hücum haqqında məsələləri çox açıq şəkildə müzakirə edirdik. NATO rəsmilərinin Alyansın 75-ci il dönümü və Ukraynaya yeni yardımlar fonunda Brüsseldə bir araya gəlməsi
Kremlin narahat edib. Belə ki, Rusiya Xarici İşlər Nazirliyi Ukraynanın NATO bazalarını yerləşdirməkdə təhdid edib. Moskvanın bu narahatlığının isə ölkədə yeni səfərbərlik dalğasına şərait yaradacağı istisna edilmir. Çox maraqlı bir sujet var bu istiqamətdə, gəlin izləyək. Rusiyanın Xarici İşlər Nazirinin müavini Aleksandr Qruşko deyib ki, əgər Ukraynada NATO bazası peyda olarsa, Rusiyanın qanuni hədəfinə çevriləcək. O, Ukrayna ərazilərində NATO bazalarının yaranacağını iddia edib. Əslində, Moskvanı hiddətləndirən amir bazaların yerləşdirilməsi məsələsi kimi görünmür. Çünki bu, ən azından yaxın gələcəkdə mümkün deyil və kollektiv qərbin də maraqları ilə üst-üstə düşmür. Həmçinin bu məsələ NATO tərəfindən ümumiyyətlə müzakirə belə edilmir. Əslində, Moskvanı narahat edən məqam son günlər NATO ölkələrinin Kiyevə dəstəyi artırmaq qərarına gəlmələridir. Belə ki, Alyansın Xarici İşlər Nazirlərinin dünən Brüsseldəki toplantısında həm Ukrayna ordusu üçün 100 milyard dollarlıq fond ayrılması təklifi, həm də bu təşkilatın özünün də müdafiə imkanlarının gücləndirilməsi müzakirə edilib. Ekspertlər hesab edirlər ki, NATO Kiyevə planladığı şəkildə yardımlar edə bilsə, bu Ukrayna ordusunun müharibədə geri dönüş yaratmasına imkan verə bilər. NATO ölkələri yenə də yardımlar göstərəcəklər. Mən böyük əhəmiyyətli yardımların indən sonra yaxın gələcəkdə olacağını düşünmürəm. Müəyyən fasilədən sonra, müəyyən müddətdən sonra bu baş verə bilər. Ancaq indi yaxın gələcəkdə mən bunu inanmıram, yəni buna gözləmirəm. Və Ukraynanın xüsusilə NATO-ya üzv qəbul olması indiki gələcəkdə bu münaqişə bitməmiş, qəti şəkildə mümkün deyil. Və dediyim kimi, bu üçüncü dünya müharibəsinə gətirib çıxara bilər. Moskvanı narahat edən digər məsələ Ukraynanın NATO-ya üzv olması haqqında qərb rəsmilərinin çıxışlarıdır. Bir neçə gün öncə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Ukraynanın NATO-ya üzv olacağına əmin olduğunu və bu məqsədə doğru aydın yol xəritəsi hazırlamağın lazım olduğunu bildirib. Joe Biden administrasiyası bu məsələdə açıq aydın Kiyevin alyansa qoşulmasından tərəf olsa belə, bu yanaşmanı bütün kollektiv qərbdə görmək çətindir. Bu durumsa Rusiyadan sonra təşkilata üzv olmaq üçün Kiyevə əngəl yaradan İkinci əsas faktordur. Alyans nə qədər Ukraynaya yardım etməkdən tərəf olsa da, üzvlük məsələsində ortaq məxrəcə gələ bilməyib. Eyni zamanda NATO-nun yeni üzvü olan Finlandiya da Ukraynaya uzun müddətdə hərbi və maliyyə yardımı göstərəcək. Ukrayna və Finlandiya prezidentləri Volodymyr Zelenski və Aleksandr Stub təhlükəsizlik sahəsində əməkdaşlıq və uzun müddətli dəstək haqqında saziş imzalayıblar. Helsinki-nin bu addımı Moskva ilə onsuz da çox gərgin olan əlaqələri ümumiyyətlə aradan qaldıra bilər. Bir o qalıb ki, quru qoşunları göndərilsin Ukraynaya, Fransanın, Amerikanın və bir başqasının ki, bu da dəfələrlə NATO tərəfindən təkzib olunur, qəbul edilmir və Rusiya da çox sərt şəkildə açıqlama verib ki, əgər belə bir addım atılarsa, bu artıq Rusiya-NATO açıq qarşıdurması deməkdir. NATO ölkələri də bunu istəmirlər. Ancaq Alyansın Kiyevə dəstəyi artırması Kremli sadəcə Ukraynaya yox, həm də NATO-ya qarşı da hərbi gücünü artırmağa sövq edir. Rusiyanın köhnə döyüş təyyarələrini modernizasiya etməsi, yeni silahların tədarükü və orduya çox sayda hərbiçinin cəlb edilməsi bunu deməyə əsas verir. NATO-nun Ukraynaya yardımları artırmasının səbəbi də həm də budur. Rusiyanı savaşmadan məğlub etmək. Lakin proseslərin bu qədər yavaş getməsi Moskvanın lehinədir. Belə, növbəti dəfə Rusiya tərəfi açıqlama verdi ki, bəs əgər NATO bazaları Ukraynada peyda olsa, onlar, yəni həmin bazalar Rusiyanın qanuni hədəfinə çevriləcək. Maraqlıdır, indi həm NATO ölkələrinin, alyans ölkələrinin Ukraynaya yardım göstərməklə bağlı yeni fikirləri formalaşıb, yəni yardımı artırmaq barədə fikirləşirlər. Eyni zamanda Rusiyada hələ ki daha sərt ritorikaya indiki məqamda üstünlüyü verir. Hərbi ekspert Abdullah Ağar birbaşa bağlantıdadır. Onunla bu mövzuda danışacağıq. Abdullah bəy, hər vaxtınız xeyir olsun. Rusiya hər dəfəsində açıqlayır ki, NATO bazalarını və NATO-ya aid nə isə Ukraynada görsək, o bizim legitim hədəfimizə çevriləcək. Bu açıqlamalar günlərlə ard-arda səslənir. Belə bir ehtimal, belə bir təhdid varmı Rusiya üçün? Şimdi Batı dünyasına bakarsanız, onlar bir şey yapacaklar. Ama savaşmak için asker mi gönderecekler? Bence hayır. Zaten buna dair de bir emare, bir görüntü yok. Ama ne olabilir? Yani
eğitim olabilir, danışmanlık olabilir, lojistik olabilir ve emir komuta etmek olabilir veya sofistike alanlarda sağlanacak bazı katkılar olabilir. Yoksa birebir Rus ordusunun karşısına Fransız askerini, Alman askerini, İtalyan askerini, İspanyol askerini, Belçika askerini çıkartacaklar mı? Zannetmiyorum. Yani bu başka bir şey. Ama bir diğer tarafıyla özel kuvvet unsurları, yani hususi tayinatlı hisseler çeşitli şekillerde rol alabilir mi? Aynı savaşın başında olduğu gibi alması mümkün. O zaman da bir vuruşma vardı. O zaman da kayıplar yaşandı. Hatta hatırlayın, savaşın ilk başlarında Mariupol çatışmalarında kendisi çok göstermişti. Hatta Ruslar demişlerdi ki kaçarken vurduk. Yani hatta bir kısmı kalmıştı oralarda. Şimdi böyle bir takım şeyler var. Yani böyle bir takım kendine özgü metotlar var. Bu metotlar kendisini gösterecek. Öyle değerlendiriyorum. Ama bir diğer tarafıyla da açıkçası asıl ihtiyaç insan kaynağı mı? Yani şu an Ukrayna ordusundaki askerler dünyadaki en tecrübeli askerler arasında. Çünkü sonuçta 2022 Şubat'ından beri dünyanın en güçlü ordularından bir tanesiyle mücadele ediyorlar. Şimdi bu mücadelede Ukrayna ordusunun askerine yanına gelecek savaş bilmeyen Fransız askeri açıkçası acemi kalır. Alman askeri acemi kalır. Yani burada sağlayacakları destek çok daha başka türlü bir destek. Bu desteği zaten vermeye başladıklarını görüyoruz. Yani bu bir temel gerçeklik olarak önümüzde duruyor. Sadece ne kadar etki ortaya koyacak? Bunu savaşın ilerleyen koşullar içerisinde daha iyi değerlendirebileceğiz. Yani bugün bakıldığı zaman Amerika Birleşik Devletleri başta olmak üzere Avrupa Birliği'nin ülkeleri son derece güçlü bir silah, teçhizat ve mühimmat yardım peşindeler. Hatta bununla ilgili şöyle bir veri paylaşayım. Amerika Birleşik Devletleri Ukrayna'ya yapmış olduğu yardımların dışarısında 25 milyar dolarlık kendi ülkesinde üretimi arttırmak için yatırım yapmış durumda şu an. Yani örneklendirelim. 155 milimetrelik topçu mühimmatı. Karabağ Savaşı'nda da çok ilginçti. Karabağ Savaşı'nda başlangıcında fiyatı 2000 dolar seviyesindeydi. Ve savaş sırasında fiyatı 6000 dolarlara kadar çıktı. Şimdi fiyatı 8500 dolarlara kadar çıkmış durumda. Yani böyle bir durum var. Yani Amerika Birleşik Devletleri 1 milyon çıkartmaya çalışıyor. Bir şekilde Avrupa Birliği 1.4 milyona çıkartmaya çalışıyor üretimlerini. Ve dünyadan çok farklı yerlerde tedarik peşindeler. Niye bu mühimmatı söylüyorum? Çok ilginç şekilde savaşı hep biz fantastik araçlar üzerinden okuyoruz ama asıl savaş son derece basit, biliyor musunuz? Topçu mühimmatı piyadenin ve tankçının ortaya koymuş olduğu maharet. Şimdi bunun üzerine evrilmiş durumda neredeyse Ukrayna Savaşı. Stratejik hava üstünde bir kendine özgü bir denge şekillendi. Amerika Birleşik Devletleri F-16'larla bunu bozma eğilim içerisinde. Ama göreceğiz hep beraber. Yani şimdi Rusya'nın da elinde yapılan her hamleye karşı verebilecek karşı hamle kabiliyeti var. Bu anlamda savaş bu sene için son derece önemli bir noktaya gitmiş durumda. Ukrayna tarafı qeyd elədi ki, bundan sonraki mərhələdə Ukrayna ordusunun planları barədə heç bir məlumat verilməyəcək, heç bir məlumat sızdırılmayacaq. Bir tərəfdən də bunu digər hərbi ekspertlər Ukraynanın Rusiyaya hazırladığı və ya hazırlayacağı sürprizlə əlaqələndirirlər. Hava da yaxşı olur yavaş-yavaş, yəni müəyyən əməliyyatları reallaşdırmaq üçün. Ukraynanın kütləvi, geniş miqyaslı bir əks hücumu yaxın günlərdə gözlənilə bilərmi? Şimdi ben geçen sene yaptıkları eks hücumda da aynı şerhi koymuştum. Demiştim ki stratejik hava üstünlüğünü sağlamadan yapılan eks hücumlar başarılı olsa bile çok ağır maliyetler öder, çok ağır bedeller üretir. Ki başarılı olmayışının temel sebebi stratejik hava üstünlüğü elde etmeden yapılan bir yaklaşımdır. Şimdi stratejik hava üstünlüğünü elde etti mi Ukrayna tarafı? Hayır, Ukrayna tarafı hala stratejik hava üstünlüğünü elde etmedi. F-16'lar gelmedi. İşte yeni nesil savaşın içinde hırpalanan veya imha olan silahların yerine silahlar gelmedi. Geldi bir kısmı, evet. Almanların gönderdiğini görüyoruz, Fransızların gönderdiğini görüyoruz, Belçika. Hepsinin bir şekilde Ukrayna, Romanya üzerinden gittiğini görüyoruz, Bulgaristan üzerinden. Şimdi bunlar savaş alanına nasıl bir etki ortaya koyacak? Bunları
zaman içerisinde göreceğiz. Çünkü Ruslar da biliyorsunuz bu tür hamlelere karşı özellikle ele geçirmiş olduğu alanlarda ve 1200 kilometrelik cephe hattı boyunca olağanüstü bir tahkimat yaptı. Yani bir hani Karabağ'daki Ohio hattının bir benzerini şu an onlar bir şekilde Ruslar Ukrayna ordusunun yapacağı ek hücumlar için yaptı. Şimdi bunları geçebilecek mi Ukrayna ordusu? Şu ana kadar geçebilmiş değil. Yani bunu geçmeyi deneyecek. Başka çaresi yok. Ama bu kolay bir iş değil. Geçemeyebilir ve çok ağır bir bedel ödeyebilir. Başka çareler üretmeye kalkabilir. Başka çareler peşinde düştüğünde gözüküyor aslında. Yani ne yapıyor? İşte özellikle Rusya'nın derinliklerinde bazı vuruşlar yapıyor. Ve Rusya'nın Karadeniz'deki filosunu zayıflatmaya çalışıyor. Yani geçenlerde biliyorsunuz iki tane daha gemilerini batırdılar. Özellikle bu puhalarla ve işte insansız hava araçları ve bunlarla müşterek yapılan operasyonlarla birlikte. Bunların stratejik sonuçları ne olur? Şimdi bu önemli olan zaten şu an taktiksel alanda, operasyon anlamda iki ordunun birbirine didişmekte olduklarını görüyoruz. Ama stratejik bir sonuç nasıl üretir? Bunu göremiyoruz. Neden göremiyoruz? Çünkü tarafların savaşı desteklemekle olan ilgili iradeleri devam ediyor ve bu savaşın dengesini bozamıyor. Şimdi savaşın dengesini bozma ile ilgili şu an bir emare yok. Görecek miyiz? Göreceğiz. Yani sonuçta eninde sonunda buraya doğru gidecek. Savaş devam ederse ve taraflardan bir tanesi şey yapmazsa. Ama şu an yani şöyle bir gerçeklik oluştu. Savaş jeopolitik hedeflerine ulaşmadı. İki taraf açısından. Yani iki taraf da jeopolitik hedeflerine ulaşamadılar. Bir, savaşla kendine özgü bir denge oluştu. Savaş ilerlemiyor ve savaş yıpratıcı bir hale geldi. Şimdi ve tehlike öğretiyor. Bu noktada Ukrayna tarafı bir irade ortaya koyup Rusya ile bir müzakereye oturabilir. En önemli soru bana sorarsanız bu. Çünkü Batı savaşı devam ettirme ve Rusya'yı yıpratma eğilimi içerisinde. Bir de savaşın Gazze savaşıyla da bir bağlantısı var. İlginç bir şekilde. Aydındı. Abdullah Bey çok sağ olun suallara cevap verdiğinize göre. Abdullah Ağar, Türkiye'li hərbi ekspert bir başa bağlantıda Rusya-Ukrayna müharibəsinin gedişatıyla bağlı bəzi suallara cevap verdi. Rusiyanın xəbərdarlığı var idi. Qərbə deyir, Ukraynada eğer NATO bazasını görəriksə, o bizim için legitim hədəfdir. Sonra yani sözlerinden belə çıxdı ki, sonra heç kim narazılıq eləməsin. Bu arada gəlin son xəbərlərə nəzər salaq. Xarici İşlər Naziri Ceyhun Bayramov Mövlüt Çavuşoğlu ilə görüşüb. Bu barədə Azərbaycanın Xarici İşlər Naziri X platformasında yazıb. Bugün Türkiye Böyük Millet Məclisinin NATO Parlament Asambleyasındakı nümayəndə heyətinin rəhbəri qardaşım Mövlüt Çavuşoğlu ilə faydalı görüşümüz baş tutdu. Müttəfiqlik münasibətlərimizin möhkəmləndirilməsi, çox tərəfli əməkdaşlıq, post münaqişə dövründə regional vəziyyətlə bağlı ətraflı fikir mübadiləsi apardıq deyə Ceyhun Bayramov X sosial şəbəkəsində qeydlərini aparıb. Və elə bu xəbərlə də proqramımızın bugünə olan buraxılışını bitirək. Hadisələrin inkişafını ARB 24-də izləməyə davam edin. Görüşərik, hələlik.